Diqqət, Extra Time başlayır. Extra Time. Salam hörmətli dinləyicilər, ölkənin əsas radiosunda, Azərbaycan Radiosunda Extra Time efirinə başlayır. Həftənin cümə günüdür və saat 17:08-i göstərir. Studiyada müəllif Aparıcı İlkin Babayevdir və bugünkü proqramımızın qonağı isə artıq anonsla vermişdik bu barədə həm Azərbaycan televiziyasının rəsmi Facebook səhifəsi vasitəsilə həm də ki Azərbaycan Radiosu vasitəsilə qonağımız Hakimlər Komitəsinin sədri Fritz Stuchlikdir və onunla birgə bizim digər bir qonağımız isə Hakimlər Departamentinin rəhbəri və bugün də bizə tərcümə məsələsində öz köməkliyini əsirgəməyəcək Cavid Cəllovdur. Xoş gəlmisiniz, salamlayırıq sizi. Good afternoon, hello. Çox sağ olun dəvət üçün, salamlayırıq biz də sizi. Çoxdandır görüşə bilmirdik, düzdür, proqramımız artıq həm futbol fasiləsi oldu, həm də ki elə yeni gəldiyi müddətdə studiyamızın qonağı olmuşdu. Yenidən görüşməyimizə şadam. Bunu əvvəlcə bildirim. Hörmətli dinləyicilər, sport24.az saytının informasiya dəstəyi ilə qulaq asırsınız proqramımıza və WhatsApp nömrəmiz 050 25 52 105-dir və bugün isə Azərbaycan Premyer Liqası start götürür. Yeni mövsüm başlayır 2019-2020 mövsümü və siz də fikirlərinizi bizə bildirə bilərsiniz. Bu yeni mövsümdən nə gözləyirsiniz? Hakimlərin işini necə qiymətləndirirsiniz? Ötən mövsüm, həm də ki bu mövsümdə hakimlərdən nə gözləyirsiniz? Yazın bizə 050 25 52 105 və eyni zamanda zəng də vura bilərsiniz. 497 51 83 Bakıdan kənardan isə 012 497 51 83 nömrəsi ixtiyarınızdadır və başlayaq söhbətimizə. Əvvəlcə onu soruşmaq istəyirəm ki, ötən mövsüm gəldi və ilk mövsümünü keçirdi Azərbaycanda. Ümumiyyətlə, Azərbaycanlı hakimlərin iş prinsipi necə qiymətləndirir? Yəni, gördükləri onu nə dərəcədə razı və narazı saldı? Hansı məqamlar vurğulaya bilər? Well, I think at the beginning we started with some controversial ideas between the referees and myself about the modern way of refereeing, but later on, after some classroom session, it was a clear line, and I think in general we can be satisfied with our referees. When I say in general, this means there are always areas for improvement, and for sure we will try to make not the same mistakes like we did in last season. Ümumiyyətlə götürəndə onu deyə bilərəm ki, ilk öncələr mən bura təzə yeni gələndə bizim bəzi mübahisəli momentlər hakimlərlə məqamlar var idi ki, hansı ki biz razılığa gələ bilmirdik, amma vaxtaşırı hər həftə bizim keçirdiyimiz seminarlarda artıq onlar mənim belə deyək müasir üslubumu artıq onlara mən aşılaya bildim, bildilər və artıq biz belə deyək Avropaya meyilli belə deyək bir metodlarla işləməyə başladıq. Ümumiyyətlə götürəndə hakimlərin işini bəyənirəm, ümumilikdə nə demək istəyirəm? Yəni təbii ki, burada bəzi xırda məqamlar var ki, hansılar ki, bizim hələ də inkişaf ehtiyacımız var və bunun üzərində də işləməyə davam edəcəyik. Və yeni mövsüm başlayır. Bu mövsümə qədər hakimlərin hazırlıq prosesi hansı səviyyədə həyata keçirildi və adətən bugünə qədər hakimlərimiz xüsusilə də toplanışlar keçirirlər, Avropa ölkələrinə gedirdilər və s. Amma bu il hakimlərin toplanışı ölkə daxili oldu. Niyə belə bir qərar verildi? Yəni səbəb nə oldu? I started with preparation middle of June. So at this time I was together with the referees, I gave them some introduction about the changes in laws of the games. Later on, at the beginning of July, we started with our preparation in terms of physical items. And when we came closer to the season, there was a preparation for the referees in terms of medical checks, as well as we met in classroom sessions again to prepare them in best way. For me, there is no reason to come together for a training camp because everything we are doing in weekly sessions, and that's the reason why it's not necessary to bring them together so often without any need.
Biz ümumi hazırlıqlara iyun ayının əvvəlindən ortasından başlamışdıq. Hansı ki biz onlara o qaydalara edilmiş dəyişikliklər haqqında müəyyən məlumatlar verirdik. Fiziki hazırlıqlara biz iyul ayının əvvəllərindən başladıq. Həftədə 3 dəfə olmaqla məşq prosesləri davam edirdi və yeni çempionatın belə deyim mövsümün əvvəlindən isə digər bir hazırlıq prosesi oldu. Hansılar ki onları tibbi müayinələrdən, testlərdən biz keçirdik. Yəni nəyə görə də qərara gəldik ki, biz təlim məşq toplantısı keçirməyək, çünki buna heç bir ehtiyac yox idi. Bizim həftəlik planlarımız artıq hazır idi. Belə deyək, seminarlarımız, məşqlərimiz öz yolunda, öz qaydasında davam edirdi. Yəni buna artıq heç bir ehtiyac yox idi. Amma burada əsas məsələlərdən biri də oyun praktikasıdır. Yəni nəzərə alsaq ki, Azərbaycan daxilində bu hakimlər heç bir oyun idarə etmirdilər. Yəni praktikada bunu həyata keçirmirdilərsə, bu nəzəriyyənin yaxşı olması və ya da seminarların, dərslərə qulaq asırlar, dərsləri keçir, hər şey qaydasında, amma bunu tətbiq etmək lazımdır axı. Yəni yeni mövsüm başlayır. Əgər oyun praktikası olmayan hakim yeni mövsüm başlayan ərəfədə səhv üstünə səhv eləyərsə, bu zaman Fritz Stuchlik günahı özündə görməyəcək ki. Some of the referees, or let's say almost everybody from... Təbii ki, burada üzr istəyirəm. Burada FIFA referlərini yəni əlavə etmirəm, çünki onların oyunları olur da, yəni Avropa arenasında. Well, but in same time, the domestic referees, they had some friendly games. So everybody who starts in season, they did some friendly games before. This is preparation enough, and I think after experience of one season when referees were practicing all the time, they don't lose any refereeing skills during the summer break as well as they don't lose it during the winter break. Təbii ki, yəni bizim burada ölkə daxilində də yoldaşlıq oyunları baş verirdi və həmin oyunlar da bizim bu hakimlər oyunları idarə edirdilər. Və eyni zamanda da onu demək istəyirəm ki, bir neçə illərdir artıq hakimlik edən şəxs yay fasiləsində bir neçə müddət hakimlik etdirirsə, bu deməkdir ki, o hakimlik bacarıqlarını itirəcək və s. Yəni burada idarə etdikləri yoldaşlıq oyunları bəs edirdi ki, onlar yəni öz formasında qalsınlar. Yəni yeni mövsümdə öz hakimlərinə güvənir, inanır. Absolutely, because I was working together with them now almost 11 months, so I know them quite well, and for sure they will make mistake. This is part of human beings, but this will not be mistakes because of missing practice or missing something which we can do during a training camp. This is just in terms of bad positioning, one area, or maybe somebody's in front of them so they can't see it in the best way, like we can see it later on television, and that's the reason why I don't think it's necessary to bring them all the time together. Better for them also to clean their brain, staying at home with their families. Tamamilə mən öz hakimlərimə inanıram. Artıq 11 aydır ki, mən onlarla bir yerdə işləyirəm və onların ən yaxşı tərəfdən hamısını tanıyıram. Bəli, yəni oyunlarda səhvlər eləyəcəklər, çünki burada insan amili var. İnsan qərar verirsə səhv eləyə bilər, amma bu səhvlər ona görə deyil ki, bunların oyun təcrübəsi yoxdur və yaxud hər hansı bir qaydalardan xəbərləri yoxdur. Səhvlər ancaq ona görə ola bilər ki, oyun zamanı bunların yer seçim mövqesi, belə deyim, mövqeyi düzgün deyildi və yaxud epizodla hakimin arasında digər bir maneə var idi, şəxs var idi və görə bilmədi, dəyərləndirmədi düzgün. Bəli, bu səbəblərdən hər hansı bir səhvlər ola bilər. Bizə yazanlar var, onların da mesajlarını oxuyacağım. Bir dinləyicimiz yazıb, Kamran Yaqubov. Hakimlər də insanda, onlar da səhv eləyə bilər. Bu adi bir haldır. Bu sözləri biz 10 il qabaq da eşidirdik müsahibələrdə. Sizdən də eşidirik. Və sizin gəlişinizlə nə dəyişdi? this 10 years ago and now we hear it. 055-52-105 WhatsApp nömrəmiz, hörmətli dinləyicilər. What is changing is very clear. Now we have a clear line and the referees are following them. So for example, if somebody, just to give a simple example, if somebody is kicking the ball away after referee's whistle, a yellow card is expected, and in almost any case the yellow card will follow. So now the guidelines are very clear and the refereeing are following. So this means also for the teams, they can expect what will happen next if some player will do some unsporting behavior.
nə dəyişib? Yəni o dəyişib ki, bizim artıq bir yolumuz var və hamımız həmin yolla hərəkət edirik. Məsəl üçün nümunə çəkə bilərəm. Qabaq daha öncə buna fikir verilmirsə, indi artıq məsəl üçün hakimin verdiyi fitdən sonra kimsə topu kənara vurarsa, bu açıq-aşkar artıq hamı bilir ki, konkret olaraq sarı kartdır. Artıq komandalar da bunu bilir və qeyri-idman hərəkətinə görə artıq onlar nəsə bir davranış edərlərsə və onlar artıq gözləyirlər ki, bunun nəticəsi nə olacaq. Yəni bizim artıq konkret təlimatlarımız var və həmin təlimatlara da riayət edib hərəkət edirik. Ötən mövsüm həm də yeni hakimlər gəldi, yeni adlar oldu. Rəşad Əhmədov, Vüqar Həsənli, Səbuhi Bayramov. Onlar ümidləri nə dərəcədə doğrultdular və bu mövsüm biz çempionatda yeni hakim adlarını görə biləcəyikmi? I was very satisfied with the new guys refereeing in the Premier League. I think they were doing very well. They performed on good level, and yes, you can expect also another new face, another new name in Premier League. I decided together with my colleagues from the referee committee that we will give İlkin also to the Premier League referee list. Bəli, mən onların çıxışlarından ötən mövsüm razı qaldım. Özlərini yaxşı tərəfdən göstərə bildilər. Bu ilə gələndə isə bəli, bu sezon yeni bir sima da görəcəksiniz. Mən və komitə üzvləri ilə birlikdə qərara gəldik ki, yeni bir sima İlkin Məsiyevi Premyer Liqa siyahısına əlavə edək. Yəni yeni hakimlərdən biri İlkin Məsiyev olacaq. Amma bir məqam var burada. Bizdə 8 komanda var Premyer Liqada. Söhbət Premyer Liqadan gedir və burada hər həftə uzağı 4 oyun oynanacaq. Belə olan məqamda bu qədər hakim sayı var və onların arasında FIFA referilər də var, digər hakimlər də var. Onların oyuna təyinatı hansı formada həyata keçiriləcək? Yəni bu qədər hakimin Premyer Liqa idarə etməsi. Çünki belə bir məqam var ki, hakimlər Premyer Liqaya təyinat almadığı vaxt onlar ya birinci divizyona ya da ki aşağı yaş qruplarına təyinat alırlar. Bu isə sanki həmin hakimlərin Hakimlər Komitəsi tərəfindən cəzalandırılması kimi qiymətləndirilir ki, yəni cəza verilir deyə onlar divizyona və yaxud da ki aşağı yaş qruplarına göndərilib. Bu vəziyyəti necə düzəldəcəklər? We have in total we have 4 games in Premier League and 6 games now in First League. So in total I need 20 referees every weekend. I have a list of 19 referees because I'm speaking always for Premier League and First League referees together. So this means they are appointed frequently. There is never ever a punishment if a Premier League referee goes to the First League. This is just to appoint him frequently as well, and also if you take into account that 4 games per week means 8 teams only. If I will appoint only, for example, one referee just in Premier League, he will have contact with the teams too often. Contact means also, of course, he will make some mistakes and they will remind these mistakes, they will remember, they will complain about it. So it's better to make it various and to give also appointments to our top referees in First League, which is a good opportunity also for the First League teams to get a high-level referee. Ümumilikdə götürəndə bizim Premyer Liqada 4 oyunumuz, birinci divizyonda isə 6 oyunumuz olur. Ümumilikdə 10 oyundur və 10 oyun üçün bizə 20 ədəd, indi bir nəfər hakim lazımdır. Bizim amma siyahıda 19 nəfər hakimimiz var. Biz həmişə siyahı bizdə bir siyahı olur. Yəni biz ayırmırıq. Birinci divizyon hakimi, Premyer Liqa hakimi. Bizdə siyahı bir olur, 19 nəfər hakim var və belə deyək, bizim aşağı liqalara, birinci divizyona hakim göndərməmiz bunun heç bir cəza ilə əlaqəsi yoxdur. Biz bunu sadəcə onun üçün eləyirik ki, hakimlər davamlı olaraq oyunlar təyinat alsınlar, oyun idarə etsinlər və bir təsəvvür edin, ancaq Premyer Liqada, yalnız Premyer Liqada eyni hakim 8 komandanı oyunun hər dəfə idarə edəndə artıq onların komandalarla kontaktı daha çox olmuş olur və belə deyək, həmin komandalarda artıq hakimi daha çox oyun etdiyinə görə bir komandanın oyunu yadda saxlayırlar və səhvlərini tez-tez yadda saxlayırlar. Ona görə də biz
birinci divizyona da hakimləri göndəririk ki, həm oyun sayları çox olsun, həm də belə bir müxtəlif oyunlar olsun, kontakt komandalar bir komanda ilə az olsun və eyni zamanda da birinci divizyon komandaları üçün də bu yaxşı haldır ki, onlar yüksək səviyyəli belə deyək hakimlik görə bilirlər. Amma bir məqam var, indi deyir ki, həmin hakimlər nümunə olaraq məsəl üçün Keşlənin, Neftçinin, Qarabağın hansısa bir komandanın oyununu davamlı idarə edir. Yəni çünki çempionatda komanda sayı azdır. Və belə olan məqamda da səhvlər olur və klublar da bununla bağlı iradlarını bildirirlər və s. Amma gələn vaxt demişdi ki, mən öz hakimlərimə sahib çıxıram. Belə olan məqamda, yəni həmin o hakimləri o oyunlara təyinat verməməklə də bir növ cəzalandırılmış olmur ki, yəni hakimdir. Yəni sən Qarabağın oyununa getmə, sən Neftçinin oyununa getmə və yaxud da Qəbələnin oyununa getmə. Yəni, bu nə dərəcədə bunu tənzimləmək olar? And if not appointed to them to the Premier League, it's not a punishment from your side. There's some kind of Once again, and to underline very clear, it's never a punishment if a referee who is officiating usually in Premier League is appointed to the First League. The reason is very simple. If I have this number which I mentioned before, it's not possible to appoint every time the same referee to 4 games only. So that's the reason why they, instead of walking during the weekend in the forest, they're officiating some games in First League also. Yəni bir daha nəzərinizə çatdırmaq istəyirəm və vurğulamaq istərdim ki, birinci divizyona gedən hakimlərin cəzalandırılma ilə bağlı heç bir əlaqəsi yoxdur. Bu o demək deyil ki, onlar cəzalandırılıblar. Sadəcə olaraq onlar daima oyun edirlər və onların həftə sonu evlərində qalıb dincəlməkdənsə gedib oyun etmələri daha yaxşı bir hal olardır. And it's for sure also not a punishment. For example, if Simon Marciniak or Damir Skominia is not appointed in Champions League but in Europa League, this is also a possibility to give him a game when others are doing the Champions League game. So comparing with this, we are doing something similar. Yəni onu da nəzərinizə çatdırmaq istəyərdim ki, elit hakimlər kateqoriyasında olan hakimlərdə Simon Marciniak, Damir Skamina əgər Çempionlar Liqasında deyil, Avropa Liqasında gedib oyun idarə edirlərsə, bu demək deyil ki, onlar cəzalandırılır. Avropa Liqasının, Çempionlar Liqasının Azərbaycan çempionatı ilə birinci divizyon kimi dəyərləndirilmir ən azından. Çünki onların hətta Avropa oyunlarını belə Azərbaycan çempionatı ilə müqayisə etmək düzgün deyil. Okay, on the other hand, if you compare the money which is in Champions League comparing to Europa League, we can compare it very easy to Azerbaijan level. Yaxşı oyun səviyyəsindən olmasa da, amma maliyyə səviyyəsi ilə gəlir. Biz Çempionlar Liqası ilə Avropa Liqasının belə deyək maliyyəsini fərqləndirirsə, Azərbaycan Premyer Liqası ilə birinci divizionun maliyyə fərqi eynidir. Razıyam bu fikirlə. Bizə yazan dinləyicilər var. Vüqar Təhməzoğlu yazıb ki, niyə məhz Azərbaycanı seçib işləməyə? Səbəb nədir? You choose Azerbaijan. What's the reason for working here? Well, Ugar, interesting question. Reason is very simple. There is kind of program which is offered by UEFA to give some member association support, and finally one of these countries, Azerbaijan, was asking UEFA for help, and I was one of the guys inside this group who were offered by UEFA, and that's the reason why I come to Azerbaijan. Maraqlı sualdır. Səbəb ondan ibarətdir ki, UEFA-nın bir çox federasiyalar üçün hazırlanmış, dəstək üçün hazırlanmış proqramı var və Azərbaycan da bu dəstək üçün müraciət edən ölkələrdən biri olduğuna görə, mən də həmin siyahıda olduğuma görə UEFA qərar verdi ki, mən bura gəlim, burada işləyim. Və yazıblar ki, bir də keçən mövsümün sonlarında çempionatın ən vacib oyunlarına gənc hakimlər təyin olundu. Belə bir məqamda gənc hakimləri dırnaqarası yandıra bilərsiniz. Bunu düşünmürsünüzmü? Vacib oyunlarda çox səhv edirlər onlar. Bir də ki, çempionatın sonu artıq bütün klublar üçün önəmli oyunlar. Həmin oyunları bu gənc hakimləri təyin etməyə mənası nədir? No, I don't think like this, because I don't appoint them every weekend to games like this, but from time to time they have to do also difficult games because I have to build up referees for future. It's not possible to just to hand over every game to Alia or the other FIFA referees. If they will get injured or maybe something else, we can't stop the championship. There must be other ones almost prepared and ready for doing these games. That's the reason why I
decided also to hand over the appointments to younger referees to make them in good preparation in terms of making good performances in future. Yox, mən belə fikirləşmirəm. Hər daim olmasa da vaxtaşırı cavan hakimləri belə tip oyunlara təyinat vermək lazımdır ki, onlar bu tip oyunların ağırlığına dözə bilsinlər, alışa bilsinlər. Çünki mən hər oyun yalnız əl-yarı və yaxud digər FIFA hakimlərin təyin edə bilmərəm. Təsəvvür edin, əgər belə hakimlərdən biri kimsə zədələnsə, oyun təyinat ala bilməsə biz artıq yəni çempionatı da saxlaya bilmərik. Ona görə də gələcəyi fikirləşirəm, gələcək üçün hakimləri hazır edirəm, belə tip oyunlara hazır olacaq şəxslər. Amma belə məqamlarda klubların axı oyunları, yəni çempion olmaq üçün artıq mübarizə aparırlar və hər hansı bir hakimin səhvi, hakim də səhvdən sığortalanmır. Belə olan məqamda onların il ərzində çəkdiyi əziyyət heçə dönəcək. Yəni həmin hakimlər heç olmasa çempionatın ortalarında bu oyunları əgər sınamaq istəyirsə, çempionatın oyunlarında onlara şans vermək daha məqsədə uyğun olmaz ki? Well, this is not kind of test them. This is just to trust them, to show that I really trust them. It doesn't matter at the beginning or the end of season. As you can see, also Roberto Rossetti, chief of UEFA referee committee, he decides also to appoint some not so experienced referees to Champions League games. And if in Champions League, where there is for sure more money, for sure more interest, for sure more focused from media side and also from spectators, if it can happen and working there, why not to do the same in Azerbaijan? Once again, I trust my referees, especially also the young ones, and there is no need for me to hide them. Bu daha çox onları test eləmək üçün deyil, bu daha çox onlara inandığım üçündür. Yəni təsəvvür edin, UEFA Hakimlər Komitəsinin sədri Roberto Rossetti Çempionlar Liqasında təcrübəsi o qədər də çox olmayan gənc hakimlərə inanır və onlara oyun verir. Və təbii ki, Çempionlar Liqasında maliyyə daha çoxdur, ora nəzarət belə deyək, daha çoxdur. İstərsə də media tərəfindən ora hamı fokus olunub, diqqət oradadır və onlara inanıb belə bir oyunlar onları təyin edir oyunlara. Və eyni zamanda da Azərbaycanda mən hakimlərimə inanıram və cavan hakimlərə bu tip oyunları təyin edirəm. Bir dinləyicimiz yazıb ki, qapıçının 6 saniyə qanununa hakimlər riayət eləmir. Buna qarşı tədbir görüləcək. Yəni qapıçının 6 saniyə topu tutub saxlaması məsələsindən söhbət gedir və bəzən oyunların sonlarına doğru hətta qapıçılar bilərəkdən vaxt uzadırlar. I informed and showed some video clips to our referees that we had in some cases a problem to count in correct way 6 seconds. I don't say that we are fighting for half second or 1 second or 2 seconds, but in some cases it was even longer than 12 or 13 seconds, which is absolutely unacceptable. And for sure, I expect from their side they will follow now very clear what is written inside law. Biz hakimlərə bir çox videolar hazırlayırıq, keçib onlara seminarlarda göstəririk və hakimlərin hamısı artıq xəbərdadırlar. Bu demək deyil ki, onlar 6 saniyədən belə deyək, dərhal sonra, yəni 1-2 saniyə üçün biz mübarizə aparmırıq. Amma bəzi hallarda bəli olurdu ki, 12 saniyədən çox qapıçının belə deyək, top əlində saxlaması halları baş verirdi. Onlar artıq məlumatlıdırlar və belə bir hallara ciddi nəzarət edəcəklər. Və yeni mövsümə hakimləri hazırlayan Stuchlik konkret olaraq bu hakimlərin iradəsi, əzmkarlığı, psixologiyası ilə bağlı nə işlər görüb? Yəni o qətiyyət məsələsindəki hakim öz qərarının arxasında dayanmaq və düzgün qərar vermək, təbii ki, söhbət düzgün qərarlardan gedir. Hansı işlər görüb? Yəni deyir ki, hakimlərimə inanıram, güvənirəm. Biz yeni mövsümdə bugün başlayacaq Azərbaycan Premyer Liqasında bu hakimlərdən verdiyi qərarlardan nə dərəcədə əmin olaq? Çünki vaxtilə çox müzakirə olunurdu, yəni Azərbaycan hakimlərinin bu oyunlardakı çıxışı. We try to keep the situation as simple as possible. What is expected from referee side is to make decisions.
just make decision. Don't think if it's a big club, not so big club, a famous player, not so famous player. If you decided almost before, doesn't matter. Just make decisions and don't think what can happen afterwards. So referees now, they know quite well that I'm never ever a friend of punishment. In terms of refereeing, we don't have any punishment to the referees because it doesn't make sense. No one will become better if he's watching games on television instead of practicing. And I think just because of this, they are now more self-confident. I can feel it. We can see it on field of play. This is also some feedback coming from club side. And I think if you are self-confident, you are ready to make decisions and you can make mostly correct decisions, and from time to time even a wrong decision doesn't bring you out totally. Biz məsələni mümkün qədər, yəni belə deyək, sadə saxlama, mürəkkəbləşdirməməyə çalışırıq. Hakimlərə mən məlumat da vermişəm ki, yəni fikirləşməyin ki, bu ölkənin ən məşhur futbolçusudur, bu böyük klubdur, digər klub məsəl üçün biraz aşağı səviyyəli klubdur və yaxud hansısa oyuncu cavan oyuncudur. Sadəcə olaraq qərar verin və qərarın necə olmağından da qorxmayın. Nəyi düzgün bilirsiniz, o qərarları da verin. Çünki qərarın belə deyək, hansı nəticələri gətirib çıxaracağı barədə, yəni fikirləşməyin, o zaman səhvlər olacaq. Sadəcə olaraq qərar verin, hakimlər də bilirlər ki, mən cəzalandırmağın belə deyək, tərəfdarı deyiləm. Meydançada verdiyiniz səhv qərarlara görə siz cəzalanmayacaqsınız. Çünki nəyə görə? Hər hansı bir hakimi cəzalandırıb onu kənarda oturtmaqla, o oyuna kənardan baxmaqla o hakim yaxşı hakim olmayacaq. Hakim daima yəni iş başında olmalıdır, öz hakimliyini etməlidir ki, öz üzərində işləyə bilsin, özünü inkişaf etdirə bilsin. Yəni ona görə klublara, komandalara fikir verməyin, sadəcə olaraq qərarınızı verin. Və ötən mövsüm yeni FIFA referisi adı, Rauf Cabbarovun adı göndərildi və bu mövsüm bu adlarda hər hansı bir dəyişiklik olacaqmı? Yeni FIFA referilərimiz kimlər olacaq? Yəni bunu istəyirəm açıqlıq gətirsin məsələyə. FIFA list is always going from 1st of January until end of December. So at the moment we continue with the same names. That's clear because there is no other regulation. FIFA'ya adlar həmişə yanvarın 1-dən dekabrın sonuna qədər gedir və yəni hal-hazırda da həmin bu adlarla biz davam edəcəyik. Yəni söhbət Əliyar Ağayev, Rəhim Həsənov, Rauf Cabbarovdan gedir. Rauf Cabbarovun işini necə qiymətləndirir? Yəni ilk ili idi FIFA referisi kimi. In terms of international games, he received the expected number of games. This is always the same for new ones. There is one club competition game, there is one youth tournament, and there is probably one youth league game, or it can be also on the 21 game. So this is what we can expect for appointments for the first year, and this is what he got. Yəni gözlənilən kimi oldu. Yəni ilk olaraq sən ilk dəfə beynəlxalq dərəcəli hakim adına layiq görülürsənsə, yəni oyunların sayı da yəni gözlənilən səviyyədə gəldi. Bir belə deyək, Gənclər Liqasının oyununa təyinat alırsan bir turnirə və yaxud da ola bilsin ki 21 yaşlara da sən təyinat ala bilərsən. Yəni gözlənilən nə idi, onda o təyinatları da aldı Rauf. Təyinat almaq başqa bir şey. Həmin o oyunlarda nəticələr nə dərəcədə qane edib onu? Yəni o idarəçiliyindən söhbət gedir. In international games, he worked on expected level. Beynəlxalq oyunlarda o gözlənilən səviyyədə hakimlik etdi. Və keçmiş FIFA hakimlərindən Orxan Məmmədov, eyni zamanda yeni adları da biz sadalaya bilərik. Bugün elə başlayacaq Keşlə Qarabağ oyununu da ilk olaraq hakimliyə Orxan Məmmədovun hakimliyi ilə çempionat başlayacaq. Yəni bu kimi hakimlərin, hansı ki əvvəl FIFA referisi olub, onların yenidən bu ad uğrunda mübarizəsi nə dərəcədə real görünür? Nəzərə alsaq ki, Azərbaycanda FIFA üçün ayrılan yer 3 nəfərdir. I don't know what I will do tomorrow, so it's impossible to say what will happen in the next month. Yəni
hələ deyə bilmərəm ki, sabah bizi nə gözləyir. Ona görə mən növbəti aylarda bizi nə gözləyir, yəni bu barədə dəqiq bir hər şey halda deyə ötən bilmərəm. mövsüm oyun idarəçiliyi ilə bağlı hakimlərin tək Orxan Məmmədovun söhbət edir, ümumi hakimlərin yəni oyun idarəçiliyi ilə bağlı bir ilkin fikir formalaşıb ki, yəni bu hakimlər nə dərəcədə FIFA referensi olaraq bizi qane edir və bunlar biz adlarını göndərir yoxsa yox. So you can send them or not their names to FIFA. You will understand that I'm not sharing now my ideas, my visions of future at this time with the public, because I have to see the performances before, and the season starts today, so we have some games to do. We have to evaluate the performances. This is not just about the situation on field of play. This is also something about physical fitness. We're speaking about language skills. We're speaking about the level in terms of application laws of the game. So there are many areas which finally gives me the idea who is the best option for FIFA list. And of course it can happen that the three guys who are currently working on FIFA lists will continue, but can be also be changed there. It's difficult to say now, because decision is not necessary to make here and now. Yəqin ki, başa düşərsiniz ki, mən belə deyək, bu nəyi görürəm, mən öz görünüşümlə və yaxud gələcək olan planlarımla indi ictimaiyyət arasında, yəni bu barədə danışa bilmərəm. Çünki bunun üçün turnir mövsüm hələ təzə başlayıb, ilk oyun bu gün olacaq. Biz onların oyunlara baxmalıyıq, onların hakimliklərini qiymətləndirməliyik bu sezon üçün. Eyni zamanda, yəni belə deyək, tək meydançada onların çıxışından söhbət getmir. Burada digər bir aspektlər də var, hansılar ki, orada fikir vermək lazımdır. Onların fiziki göstəriciləri, onların dil bacarığı, onların yəni oyun qaydalarının tətbiqi və digər şeylər. Ola bilər ki, biz hal-hazırda FIFA siyasətində olan üç hakimlə davam edirik və eyni zamanda da ola bilər ki, biz onları dəyişək, yerinə başqalarını verək. Yəni bu barədə hələ nəsə demək çox tezdir. Və bir də bir məqam var. Bugünə dedim, yəni gəlişinə qədər belə bir tendensiya var idi ki, bəzi hakimlər müəyyən bir komandaların oyunlarına təyinat almırdılar. Bu həmin o komandaların hakimlər komitəsindən etirazı, o hakimi öz oyunlarında istəməməyi və s. bunlarla bağlı idi. Bugün Stuchlik istədiyi hakimi, istədiyi komandanın oyununa təyin eləyə bilir ya yox? Konkret olaraq hakimlər komitəsinə qarşı hər hansı bir təzyiq, yəni hiss olunurmu? Varmı? There is no restriction at all, so every referee can do every game with every team. Burada hər hansı bir qadağa, heç bir qadağa yoxdur. İstənilən hakim, istənilən komandanın oyunu idarə edə bilər. Və mən diviziondan da danışım və aşağı yaş qruplarından da, onları da idarə edən hakimlər var. Hətta ötən mövsüm belə Stuchlikin idarəçiliyində belə həm divizionda, həm də ki aşağı yaş qruplarında idarəçilik edən hakimlərlə bağlı xeyli narazılıqlar var idi. Onların səhvləri və s. özü də yəqin ki bunun şahidi olub və aşağı yaş qruplarında da ola bilər ki, o gənc hakimlər də onlar səhv eləsinlər. Amma digər bir məsələ var ki, həmin aşağı yaş qruplarında çalışan məşqçilər, onlardan klub rəhbərliyi çox vaxt nəticə tələb edir və hakim səhvindən onlar da öz işlərini ortaya qoya bilmədiyi üçün artıq öz işlərində, yəni kluba sağollaşmalı olurlar. Belə məqamlarla mübarizə və yaxud aşağı yaş qruplarına, ümumiyyətlə divizyona diqqət nə dərəcə? Divizyon deyək ki, Premyer Liqaya idarə edən hakimlər də göndərilirlər, yəni bunu bir kənara qoya bilərik. Amma eyni zamanda orada da var bu səhvlər və kifayət qədər var. Xüsusilə də bölgə oyunlarında, bölgələrdə keçirilən oyunlarda. Bunlarla qarşı mübarizə tədbirləri nədir? Hansı addımlar atılır? Yəni həmin o hakimlərin oyun praktikasını və yaxud da ki onların idarəçiliyini daha da yaxşı eləmək üçün, bu səhvlərin qarşısını almaq üçün nə edirlər? First of all, I would like to ask who is able to say referee did a mistake. If we speak about coaches, then the next question will be, is there education in terms of laws of the game on that level that they will recognize this is a mistake, or maybe they are missing the correct decision because of lack of knowledge of laws of the games. I can tell you that I was working in some seminars with our coaches, and as I recognized, and they recognized by themselves, there is a lot of improvement necessary.
İlk öncə sual vermək lazımdır ki, hakimlərin səhv etdiyini kimlər deyir? Əgər məşqçilərdən gedirsə söhbət, məşqçilər bunu deyirlərsə, o zaman artıq digər bir sual yaranır. Məşqçilərin özlərinin oyun qaydaları haqqında bilikləri yetərincə səviyyədədirmi? Onlar yəni bu qədər biliklidirlər ki, hakimin verdiyi qərarın səhv və yaxud düz olduğuna qərar verə bilərlər. Mən özüm hakimlərin seminarlarında, belə deyək, məşqçilərin seminarlarında iştirak etmişəm və orada yəni şahidi olmuşam ki, burada qaydalarla bağlı biliklərlə bağlı çoxlu boşluq var. Onların hələ inkişaf etdirməli, öyrənməli olduğu çox məqamlar var. But we also started to build up categories. Now we will have some different categories from referee side, and only for example, category 2. So we speak about elite categories for Premier League, first categories for First League, and the categories 2, which is for the Regions League as well, under 19 games. So the category 2, this is the, let's say, next generation or the very experienced referees without officiating in our top leagues. And this category 2, they will be watched very carefully also by observers. So this will give me some more information, some detailed information. Once again, I don't trust any information coming from outside the referee family, because I don't think that there are too many experts who are able to evaluate referees' decisions. Yəni onu demək istəyirəm ki, artıq bizim hakimlikdə kateqoriyalarda bölmüşük hakimləri. Bizim ikinci kateqoriya var və təbii ki, biz kateqoriyalar hələlik 3-dən ibarətdir. Elit kateqoriya, birinci divizyon kateqoriyası, birinci kateqoriya və artıq ikinci kateqoriyamız var. Hansı ki 19 və aşağı liqaları idarə edəcəklər. Həmin ikinci kateqoriyaya cavan hakimlərlə yanaşı, perspektivli, ümidverici hakimlərlə yanaşı, eyni zamanda təcrübəli, neçə illərdir hakim yerinən şəxslər də var. Hansılar ki, bəli, onlar Premier Liga kimi oyunları idarə etmirlər, elit kateqoriyada deyirlər, kateqoriya aşağıdadır, amma həmin oyunları idarə edəcəklər və həmin oyunlar inspektorlar tərəfindən, hakim inspektorlar tərəfindən müşahidə ediləcək və onlar haqqında mənə informasiyalar, raportlar veriləcək, hansı ki mən onları nəzarətdə saxlayıram. Və bir şey də xüsusilə qeyd etmək istərdim ki, hakimlik, yəni hakim ailəsindən kənardan gələn hər hansı bir məlumata hakimliklə bağlı mən inanmıram. Çünki nəyə görə? Bunun da səbəbi ondan ibarətdir ki, mən inanmıram ki, həmin sözü deyən şəxslərin özlərinin qaydalar haqqında yetərincə bilikləri olsun. Açıqlamadan belə başa düşdüm ki, klubun məşqçilərinə deyir ki, yəni gedin işinizlə məşğul olun. Ya qaydaları da öyrənin və gedin eyni zamanda işinizlə də məşğul olun və hakimlərin işinə qarışmayın. Biz öz işimizi görəcəyik. Absolutely. I never would go to a coach and tell him something about tactic, because he's expert in terms of tactic. But I also expect coaches to let our referees do their work, because for sure they're with better education in terms of laws of the games, and trust them. Just trust them. Təbii, tamamilə düz başa düşdünüz. Mən məsəl üçün heç bir məşqçiyə gedib onlara hər hansı bir taktikanı, oyun qaydalarını, belə deyək, oyun taktikasını öyrədə bilmərəm. Çünki onlar bu işdə ekspertdirlər və eyni zamanda da qəbul etmirəm ki, onlar gəlsinlər bizim hakimlərə necə hakimlik etməyi başa salsınlar. Çünki hakimlər də öz işlərini gözəl bilirlər. 050-25-52-105 WhatsApp nömrəmiz, hörmətli dinləyicilər, 490-751-83 telefon nömrəmizi bir daha xatırladıram, 050-25-52-105. Siz Sport24.az saytının informasiya dəstəyi Extra Time dinləyirsiniz və qonağımız isə Hakimlər Komitəsinin sədri Fritz Stuchlikdir və gələn bir sual var. WhatsApp nömrəmiz 1678 nömrəli abonent yazıb ki, salam, axşamınız xeyir olsun. Qarabağın Avrokubokdakı son 2 oyunu milli çempionata da marağı öldürür. Elə bil ki, xarici ölkələr qarşısında bir mübarizə, öhdəlik götürmüşük. Nə mənası var? Deməli, bu legionerlərlə də şey eləyə bilmirik. Bir dəqiqə mən bu məsələnin hakimliyə aid olan hissəsini başa düşməyə çalışım. Yox, dinləyicimizin yazdığı sual əslində hakimliklə bağlı deyil, amma gələn suallar var. Çempionatın maçına Avropa Liqasının emblemi ilə çıxmaq qaydalara uyğundurmu? Bizdə bir dəfə Qarabağ Neftçi oyununda belə bir şey olmuşdu. Neftçi qolunda Avropa Liqasının emblemi ilə çıxmışdı oyuna. Bunu Alim Cəfər yazıb. Və dinləyicimizin də xahiş edirəm, 1678 nömrəli abonent, yəni biz hakimlikdən danışırıq, bununla bağlı fikrinizi bildirəsiniz. It is according to the regulation. Well, this is not a question for refereeing. This is a question to PFL. If it's according with the regulations from PFL, for me it's not a problem. Yəni bu sualın hakimliyə heç bir əlaqəsi yoxdur. Bu sual daha çox
PFL-ə verilməlidir, çünki əsasnaməni hazırlayan onlardır və əsasnaməyə uyğun olaraq da ola bilirlər. Bu qaydalara uyğundur, yoxsa ziddir. Və qadın hakimləri Premyer Liqada görə biləcəyik. Belə bir sual, maraqlı sualdır əslində. Çünki son olaraq elə Çempionlar Liqasının final qarşılaşmasını qadın hakimlər idarə elədi və ümidləri də doğrultu demək olar ki. For me, there is no difference between male or female referees. It's also just a question about the quality. So if a female is doing games very well and has the same quality, fulfills same requirements in terms of fitness, in terms of everything, for sure it's possible then that a female is doing Premier League games also. This is just depending on females. Belə deyək, burada mənim üçün cinsiyyətin heç bir fərqi yoxdur. Əsas məqsəd keyfiyyətdir. Təbii ki, əgər onlar da yəni lazım olan tələblərə cavab verə bilirlərsə, istər fiziki quruluş baxımından, fiziki göstəricilər baxımından, oyun qaydaları baxımından, bilikləri baxımından, yəni heç bir fərqi yoxdur. Bu tələblərə cavab verə bilirlərsə, təbii ki, oyunu da idarə edə bilərlər. Yəni bir daha deyirəm, bunun qadın olmasının heç bir fərqi yoxdur, keyfiyyət olmalıdır. But as you can see in Europe, there are not too many officiating in the top leagues. Bibiane Steinhaus, for example, in Germany, or the French female, she was also officiating the Super Cup final. But not too many, because mostly it's very difficult for them to grow up. There are some other interests as well. So they start to become pregnant, for example, they create families. And also the physical shaping, it's very, very difficult to fulfill the limits of the fitness tests from FIFA side. Amma fikir versəz, Avropada da yəni bu tip qadın hakimlərin belə deyək, yuxarı səviyyəli liqaların idarə etdiyini müşahidə edə bilməzsiniz. Çox az sayda var. Adını çəkdiyiniz şəxslər var. Çünki burada maraqlar başqadır. Bunların evlilik dönəmi var, analıq yəni periodları var. Yəni ona görə də bunların yəni həmin o qoyulan tələblərə cavab verməyi ilə üst-üstə düşməyə bilər. Yəni tələblər də vacibdir. Yəni Premyer Liqamızda qadın hakimlər gözləməyək. Belə başa düşdük artıq. Once again, I told you I don't know what I will do tomorrow, so I don't know what will happen next month. Yəni bir daha bayaq dediyimi təkrarlayım ki, mən bilmirəm sabah, yəni nə edəcəm, ona görə bir ay bundan sonra nəyin olacaq. Başa düşdüm, bilmirəm deyir, amma ən azından həmin o qadın hakimlər varsa və onların da potensialı ən azından Hakimlər Komitəsinin sədri olaraq bilir, izləyir və təxminən bilər ki, yəni Azərbaycan Premyer Liqasına qadın hakim təyinatı ala bilər ya yox. Bunu da təbii ki biz bilməyəcəyik. Ən azından Hakimlər Komitəsinin sədri də özü bilməlidir. Okay, so I think for sure the coming up year there is no possibility at all, but later on I don't want to make any wishes or any things what will happen in future, but for coming up year I can say there will be no one. Üzümüzə gələn il üçün yəni yoxdur. Yəni ona görə də növbəti illər üçün də belə deyək, arzulamaq yəni istəməzdim nə isə. Mən arzularla yəni yaşamıram, amma dəqiq deyə bilərəm ki, üzümüzə gələn il üçün yoxdur. Aydındır. Və futsaldan da danışmaq istəyirik, vaxtımız var ikən. Çünki yüksək liqadan, yəni Premyer Liqadan futsala artıq yönləndirilən hakimlər oldu. Bunlar 4 nəfər deyəsən həmin o hakimlər. Təxminən adlarını unutmuşam. Ziyan Əsiroğlu deyəsən, Nail idi, bir neçə hakim var idi. Həmin o hakimlər artıq Premyer Liqada futsala gediblər və onlar Premyer Liqada artıq təyinat almayacaqlar, belə başa düşdüm. Və eyni zamanda FIFA referləri, futsal üzrə FIFA referləri kimlərin adları göndəriləcək? Planda kimlər var? Yəni çünki boş yerlər var FIFA referlərinin adları ilə bağlı futsalda. In last season, we recognized that we have a big need of futsal referees, new futsal referees, because there are a huge number of games and it was necessary to find some. So some of our referees, not from Premier League but from First League, recognized maybe they have good chances also to officiate in football. But it's very clear for me that it's not possible to do both. So if somebody is working in so-called big football, it's not possible to do at the same time futsal games
games because the laws are a little bit different, and it's also a problem to appoint on the same time the same person into different kind of sports. That's one of the reasons. The second reason is also because some of them are thinking in future, and for sure they recognized never ever a possibility to become international in big football, but it might happen in football. I need in total, because we have 3 places at the moment, I need also, like in big football, 3 international referees, and maybe they recognize the chances in futsal are bigger to become international than in football. Səbəblər müxtəlifdir. İlk səbəblərdən biri ondan ibarətdir ki, keçən mövsüm biz müəyyən etdik ki, futsalda oyun sayı həddindən artıq çoxdur və hakimlərin sayı azdır. Yəni onlar ora hakimlər lazım idi oyunları təyin etmək üçün və belə deyək, bu hakimlər ola bilər gördülər ki, böyük futbolda belə deyək, öz gələcəklərini görmədilər. Yəni qoyulan tələblərə uyğun olaraq, yəni belə deyək, özlərin adaptasiya edə bilmədilər. Ona görə ora keçməyə qərar gəldilər və yaxud da bəziləri ola bilər gələcək haqqında fikirləşib, orada da yəni FIFA hakimlərinə, beynəlxalq dərəcəli hakimlərə ehtiyac var və onları belə deyək, özlərinin orada daha şanslı gördülər. Yəni bu da səbəb ola bilər ki, onlar belə deyək, özləri müraciət etdilər və ora keçdilər. Eyni zamanda da yəni mümkün deyil ki, qaydalar biraz futbolla futsalın qaydaları fərqlidir. Mümkün deyil ki, hər bir hakim iki tərəfdə də hakimlik etsin. Yəni qaydalar fərqlidir. Eyni zamanda ehtiyac yaranacağı təqdirdə bir hakim 2 dənə ayrı-ayrı idman növünə təyin etmək mümkün deyil. Yəni ona görə də tələblər budur ki, bir hakim yəni seçməlidir. Ya böyük futbolda, ya futsalda hakimlik edir. Amma FIFA referlərlə bağlı yenə də ümumi danışdı. Konkret adlardan bəhs eləmədi. Çünki boş yerlər var. Yəni bundan görə soruşuram. Yəni kim especially in futsal we have the situation that we have to evaluate very carefully. First of all, because some of the referees who are candidates have to show very, very good knowledge of English, because they are going to international tournaments as single persons, not with team like in big football. So some of them, they are trying to improve their English knowledge, and we will meet together in middle of September latest to make a final decision which knowledge is good enough, and this can be one of the main points to be nominated for FIFA list or not. Yəni belə deyək, FIFA-ya namizəd belə deyək, daha doğrusu FIFA siyahısına salınmaq üçün vacib olan bir məqam var. O məqam ondan ibarətdir ki, hal-hazırda bizim kandidat saydığımız insanların ingilis dili səviyyəsi yüksək səviyyədə olmalıdır. İngilis dil bilikləri yüksək səviyyədə olmalıdır. Çünki futboldan fərqli olaraq futsalda hər hansı bir hakim beynəlxalq oyuna təyinat alırkən artıq orada komanda şəklində yox, tək gedir. Bəli. Və orada yəni biz bu briqada kimi getmir. Ona görə də biz burada seçim edərkən biraz daha ehtiyatlı, həssaslıqla yanaşmalıyıq. Digər bizim kandidatlarla belə deyək, namizədlərlə də biz sentyabrın, ən gecə sentyabrın ortasında bir daha görüşəcəyik. Onlardan belə deyək, test edəcəyik, yoxlayacağıq və ondan sonra qərar verəcəyik. Yəni belə başa düşdüm ki, əsas məsələ məhz ingilis dilinin bilməsi məsələsidir. Vacib amil. Well, I would say beside, of course, the performance is on field of play, but this is very clear. Performance has to be very good. It has be also very good physical shape, but a big criteria is English. Təbii ki, onun meydançada çıxışınla yanaşı ingilis dili biliyi də olmalıdır. Yəni o demək deyil ki, çıxış aşağı səviyyədə olmalıdır. Təbii ki, çıxış da hakimlik bacarığı da yüksək səviyyədə olmalıdır. Onun fiziki göstəriciləri qaydasında olmalıdır, amma beynəlxalq dərəcəli hakim olmaq üçün böyük və bəlkə də birinci kriteriyalardan biri, yəni ingilis dili, beynəlxalq dili bacarığının olmasıdır. 6609 nömrəli abonent yazıb ki, çempionatda VAR sistemi tətbiq oluna bilərmi? Ümumiyyətlə Azərbaycanda bu sistemi bilən hakimlər var. Söhbət video təkrar sistemindən getirilir məzəd dinləyicilər. Currently we have one team, Ali and Akif and Zinal, who attended a seminar from UEFA, and they are certified by UEFA doing games with VR. This is the one and only team. We are working currently on VR together with AFA. AFA has big interest that VR will be implemented into our championship. And coming back to your question at the beginning,
we don't have this number, but we will build up a number. We will teach our referees how to use the VAR in best moment. I also have to underline, VAR doesn't mean there will no longer any mistakes. It does only mean the major decisions will be proved, and if it is clear, I underline, clear mistake from referee side, the VAR will intervene. But not too many situations are clear wrong decisions. Nəzərinizə çatdırım ki, bizim Azərbaycanda belə deyək 3 hakim var. Əliyar Ağayev, Zeynal Zeynalov və Akif Əmrəli, hansı ki onlar UEFA-nın keçirdiyi seminarlarda var, seminarlarında iştirak ediblər və UEFA tərəfindən sertifikat verilib onlara. Və belə deyək, AFFA ilə birlikdə bu barədə, yəni bu VAR sistemi üzərində işləyirik, çünki AFFA özü də maraqlıdır Azərbaycanda VAR sisteminin tətbiqinə. Belə deyək, digər bir sualın cavabına gəlincə bizim konkret bir sayımız yoxdur, amma biz çalışırıq ki, hakimlərin sayını VAR-la bağlı olaraq informasiyalar verək, seminarlar keçək ki, o həmin işləyə bilən hakimlərin sayını çoxalır. Yəni bu il gözlənilmir VAR sistemi. Xeyr, buyuruyor. Aydındır. Son bir dəqiqəmiz və mümkünsə klublara son sözü. Last 1 minute and your message to the clubs. Well, message to the clubs, let my referees just do their work, don't intervene too often. But more important, message to supporters, to people, come to stadium, watch games live, watch my referees during their work, and create, if you come to stadium, a big number of supporters and create a good atmosphere. Komandalara sadəcə onu deyə bilərəm ki, sadəcə belə deyək, mənim hakimlərimə toxunmasınlar, belə deyək, onların işlərinə müdaxilə etməsinlər, sadəcə imkan versinlər ki, hakimlər öz hakimliyini eləsinlər. Amma digər bir mesajım azarkeşlərədir, hansılar ki, mən onları dəvət edirəm, meydançalara gəlsinlər, oyunlara canlı olaraq baxsınlar, hakimlərin çıxışlarına baxsınlar və belə deyək, onların saylığının çoxluğu meydançada əsl futbol atmosferası yaradır. Təşəkkür edirəm gəldiyinə görə, minnətdaram dəvətimizi qəbul etdiyi üçün, çox sağ olsun və uğurlar arzulayıram yeni mövsümdə də. Çox sağ olun, biz də sizə təşəkkür edirik ki, bizi dəvət etsiniz, hər zaman xoşdur. Geridə qalan müddətdə nə qədər çalışsam da, hakimlərin o necə də kürəyini yerə vermədi. Əsas o idi ki, onlara dəstək oldu. Hər halda hörmətli dinləyicilər, bugün yeni mövsüm başlayır və yeni mövsüm ilk hakimi Orxan Məmmədov olacaq. Bugün Keşlə Qarabağ qarşılaşması keçiriləcək və studiyamızın qonağı isə AFFA Hakimlər Komitəsinin sədri Fritz Stuchlik və onunla bərabər bizə bu tərcümə işində köməklik göstərən Hakimlər Departamenti rəhbəri Cavid Cəlilov idi. Təşəkkür edirəm, hər ikinizə minnətdarım. Sizə isə təşəkkür edirik, hörmətli dinləyicilər, dinlədiyinizə görə gələn həftə yenidən cümə günü eşitmək ümidi ilə veriş İlkin Babayev təqdim etdi, yayımın rejissoru Anar Məmmədov idi. Sağ olun, salamat qalın.